Salam uşaqlar. Neyse, girdim abunəçilərdən birinin kanalına. Bax, beləsində hamı kanala girəcəm uşaqlar bir-bir. Yazmayın ki, ay, mənkinə də gir, mənkinə də gir. Özüm tapıb girəcəm. Ha, bir də gördüm sizdən də video çıxdı. Neyse, bu uşağın videosuna baxdım. Öldüm də gülməkdən. Yani reaksiyaları bak, şey öldürdü də məni. Baxa baxa mən də bir şeyler deyəcəm. Siz də komentlərdə yazın. Böyle çok maraqlı video çəkim. Bakın. Aha. Ya. Bir de demek istedim ki o sesinde mikrofonda problem var. Buradan da demek istedim ki Murat'tır da. Murat mikrofonu biraz elə tut ki çok ses almasın. Yani nefesi bu bırakma mikrofonun üstünde. Heç vaxt onlarla girməmişəm. Belə eləyirsiniz, sizdə səs şeydə kökə deyil. Bunlar sizdə bu loqoda. Ancaq mən sıfan qoyum. Aha, getdi. Heç. Daha düşdüm. Aha, oy canavar. Arada deyil, mən hələ yürə. Ata, skoru vurdu, qoyma, qoyma. Dəyəkin şeyini də görmüşdüm. Mən onu görürdüm, bilmiyorum. Aha. Oy canavar. Maladet. Aha. Gedirik. Dəydi qoyma. Ancaq pıstın ya dəydi. Of. Bu maşınlar sizi bezdirirlər. Ve buna görə mən bu maşınlar bezdirirlər. Murat, buradan demək istəyirəm ki, maşınları söndürmək olar, yəni gəlməsin. Nastroykaya girəndə knopka vardır, orada görürsən, trafik. Sola tərəf aparsan, azaldırsan, heç bir maşın çıxmır yolla. Nəsə, baxaq. Gedib Adana idarədə. gəldi. Oy. Bir dəqiqə deməli, elə qoymaq olmazdı. Mən indi necə eləməliyəm ki, də məndə belə olmasın da heç. Aha. Heç. Heç nə. Aha. Yani Telegram kanal Telegram'a girip bakıp ben Telegram'da adım atmışam necə məndə şeydə bir şey eləyərsən belə mə druzya yox. Ah, harflar necə gördünüz? Ah, indi girək görək niyə niyəcə? Eləmiyəm, siz belə Ha, onda indi bak bir şey dəyişət, bak indi bundan sonra elə başlayacaq dəyişət. Deyir, telefonlarda işləmir ama məndə işləyir də yani dostumuz deyir ki öyle. Ya sen de telefon değil de sen de başka bir şey diye yakın ki. Muratcık. Murat çefti de. İşləyirlər başqa. Ben belə şey yapmam. Baxın ben belə eləyir siz buna basın. İndi kamerazımızın aşağı düşürüm. Aha, o da. Danışa danışa çətindirsə danışma, oyna prosta, biz de baxaq. Ama danış yine, yo, ya da danış, yani danışan da maraqlı olur. Hadi hadi, oy. Düşür bakıp yorum maç nezildi. Aha. Hı. Aha, oy sağ ol. Hadi ha. İstəyirsəniz də buraxa bilərsiniz. Yani qaz istəsəniz buraxa bilərsiniz ama mən bırakmıram. Mən basıram dayı. Polis yaxın.
Tutmayacaklar, korkma. Sür. A, o bir şehirde, devam dostlar. Hala git. Ay Allah, çift diye buzlar. Nömrəsiz maşın, Diana. Diana, gedim qayıdan maşına nömrə alıb. Bizi necə görürsünüz, sıxdılar, yəni biz park qeyləməli promo olan da. Aha. Hadi. Yazık etsene, bir söz dedi. Onun yaranının orada dayanıp. Aftaşlanan tak oyası başladı. Aha aha. Adı. Tamam, tamam. Böyle. Murat Kaneli. Bunlar da çıkmasınlar. Fasatlar da. Şokoladan. Şokolalar çıkabilirler. Onlar provok edip ya Pagonya. Oy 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 oy. Pagonyalara. Aha. Güzel uçak. Ben eliye. Sen o. Hay Allah. Ne edirsən ay bala, sən yaxşı ki, həqiqətən maşın zürmürdü. Mən nə qədər bu yerə düşəcəm, Allah bir Allah bir. Qarabağ bizimdir, ay bala. Qarabağın nə dəxli var bura? Şöyle bu Allah'lı zene Murat. Hay Allah. Uşaklar sizden xayişim var. Girin Murat'ın kanalına. Deyin ki Araz'dan salam. ProDrive'dan salam ver sana. Koyun sevinsin uşaq. Öpürəm amını. İstirsər böyle videolar gelsin. Yani sizin de hatta videomuza girip bakıp. Yani reaksiyalar çekeceğim uşaqlar. Eğer istirsinizsə yazın. Sağ olun.